Sen dur. Yaşı yaşı. Gülüm de var. Gazet tut. Hanım biz Doğru Söz gazetinin baş redaktörüyük. İsmail Abbasov. Sizin zenginiz ve şikayetiniz esasında gelmişik. Biz de istəyirik ki sizin müsahibinizi eğer icazə verirsinizsə müsahibinizi götürək. Mən Məlumaşviliyim. Meri Ali Beyli'dən yaşayıram. Hansı rayon? Qax rayon, kent Ali Beyli. Bəli. Mən Gürcüyəm. Bizə sel gəlmişdi 2009 ilin 21 avqustda. Bəli. İndi 6 il bitir. Bizə baxan olmadı. Şikayet eləmişəm. Gəliblər, baxıblar. Deyirlər, olacaq, olacaq. Bu vaxta kimi bizə heç xeyir olmadı, heç bir tərəfdən. Bizə baxmıyorlar. Özü də 8 nəfər yaşayırıq bu evdə. 9 nəfər yaşayırdıq. Yolda şiramata getdi, xəcalətdən. İmpak durdu, sigaret almağa getdi, tələ qaytara bilmədi. O vaxta da mən şikayet elədim, dedi, bizə kömək elin. 5 gün saxladıq yoldaş. İnkam yok idi. Sonra hiç kim bakmadı gene. Şimdi burada probleminiz burada nedir? Burada problemi bu palçık hele kalıptı. Padval doludu. Eva gire bilmiyorum. Padval hansı haram diyorsunuz? Padval buradadır. Orada onçun uçup dökülüp. Uçuptu. Bu ne? Bu ne sonra biz ne eledik? Biraz hava ne? İçerisi ne de onun? Palçık. Şimdi palçıktı. Yine bu evvel, palçığın içinde yaşıyorsunuz. Palçığın içinde yaşıyoruz. Ha. Burada olan ilan, burada gelen canavar, tülkü, çakalla uşak saklayabilmiyorum ne varlar. Korkuyorlar. Yay vakti her ilan da gelir evde girir. Şimdi biz de hanım sizin yani bu şikayetinizi mətbuat vasitəsilə mətbuat vasitəsilə işıqlandırarıq. Yəqin ki, aidiyyəti qurumlar sizə kömək eləyər.